Bir dənə tülkü getdi oğurluğa. Bu tülkünü qovaladılar. Quyruğu qaldı qapının arasında, quyruq qırıldı. Quyruğun qoydu qaçdı. O biri tülkülər çox siyasətmədarda. Heyvanların məkkarı siyasətmədarı tülküdür. O biri tülkülər baxdılar mı, ne deyirlər? Əbə quyruğu var, nə gəlib? Əbə sən niyə bu vəzə qalıbsan? Bu gördə gərdəsə quyruğumu xəlafda qırıblar. Ömrümünü məskər eləyəcəklər. Dedi, özüm kəsmişəm quyruğumu. Dedilər, niyə? Dedi, baba ağırlıq eləyirdi da. Əlan yol gedirəm, ehsas eləyirəm, qanatlarımla uçuram gövə. Ki, o quyruq mənim dədəmi yandırmışdı. Niyə? Nəmə quyruq, yəni nə mənə? Bir sadəli o tülkü var idi, dedi, qoy mən də gedim quyruğumu kəsim. Quyruğum bu vurdu, gördə də sancısından ölür bu. Quyruğun qırılmağımını dədəsini yandırıb gəldi bunun yanına, dedi, qardaş, və evi yıxılan oğlu, sən mənə dedin, quyruğum yoxdur, gövd uçuram. Mənim bu quyruğumu kəsmişəm, mənim dədəmi yandırıb. Dedi, bunu bir dedim, bir də demə ha. O biri tülkülər əgər bilsələ bizim quyruğumuz yoxdur, gecə günüz bizi məskər eləyib abırımızı apararlar. Ta başarsan bunları görəndə sərxoş ol. Bunları görəndə də nə kef eləyirəm, da quyruğum yoxdur. Ağa bunlar ikisi bu siyasəti qoydular, o tülkü quyruğun qırdı, bu tülküyü quyruqsuzlar bir zaman quyruqlu tülküləri məskər eləyirdilər. İndi bu cürdür da, xəlaf adamlar gözün düzləri məskər eləyir. Əyri gəzən düzü məskər eləyir, əyri dolanan düz dolananı məskər eləyir.